Bugün kriminal aləmdə Lotoquli ləqəbilə tanınan Azərbaycanlı qanun oğru Nadir Səlifov Türkiyənin Antalya şəhərində öldürülüb. Belə ki, Nadir Səlifov restoranda şam yemək zamanı güllələnib. İlkin məlumatlara görə atəş açan Lotoqulun ətrafına daxil olmuş kriminal avtoritet Xan Əhmədlinsk olub. Başından ağır yaralanan Nadir Səlifov xəstəxanaya aparılsa da, orada huşu özünə gəlmədiyindən dünyasını dəyişib. Qatil isə hadisə yerindən qaçıb gizlənə bilsə də, ancaq bir müddət sonra Dənizli şəhərinə gedən şosedə polislər tərəfindən saxlanılıb. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən Kürdəmir rayon icra hakimiyyətində baş vermiş qanun pozuntularına dair aparılan araşdırma nəticəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Aparılmış istintaqla Kürdəmir rayon icra hakimiyyətinin başçısı Ceyhun Cəfərovun, icra hakimiyyəti başçısının birinci müavini Tacəddin Novruzov, icra hakimiyyəti başçısı aparatının ərazi idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsinin müdiri Natiq Kərimov və icra hakimiyyətinin digər vəzifəli şəxsləri ilə qabaqcadan əlbir olmaq və onlar vasitəsilə rayon ərazisində fəaliyyət göstərən səhiyyə, təhsil və digər dövlət müəssisələrindən, habelə bir sıra özəl müəssisələrdən müxtəlif məbləğdə pul vəsaitlərini, eləcə də dövlətin mənafeyinə ağır nəticələrə səbəb olan mühüm zərər vuran digər qanunsuz hərəkətlər etməsinə əsaslı şübhələr müəyyənləşdirilib. Belə ki, istintaqla həmin şəxslərin birbaşa və icra hakimiyyətinin digər vəzifəli şəxsləri vasitəsilə ayrı-ayrı vaxtlarda rayon ərazisində fəaliyyət göstərən səhiyyə müəssisələrindən ümumilikdə 137 min manat, kommunal müəssisələr kombinatından 58 min manat, rayon ərazisində fəaliyyət göstərən təhsil müəssisələrindən 120 min manat, Azbiyan Məhdud Məsuliyyətli Cəmiyyətindən 71 min manat məbləğdə vəsait rüşvət qismində istəyərək almalarına əsaslı şübhələr müəyyən olunub. İlərisində 2 dəfə 1000 manat, 1000 manat və həmin layihəyə buna kömək göstəriblər. Həmin şəxslər pulu kimə təhvil verdilər? Birinci müavinə vasitəsilə. Pulun alınması ilə bağlı birinci müavinə göstərir, kimin tərəfindən verilir? Qeyd edilənlərə əsasən 19 avqust 2020-ci ildə Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin əməkdaşları tərəfindən Kürdəmir rayon icra hakimiyyətinin inzibati binasında, habelə rayonun suvarma sistemləri və yaşıllaşdırma idarələri, kommunal müəssisələri kombinatı və Kürdəmir şəhər inzibati ərazi dairəsi üzrə nümayəndəliyində əməliyyat istintaq tədbirləri keçirilib. Görülən tədbirlər nəticəsində həmin şəxslər tutularaq Ceyhun Cəfərov, Tacəddin Novruzov və Natiq Kərimov cinayət məcəlləsinin 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə ağır nəticələrə səbəb olduqda, 311.3.1 rüşvət alma qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildikdə, 311.3.2 rüşvət alma təkrar törədildikdə və 311.3.3-cü rüşvət alma külli miqdarda törədildikdə maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində Binəqədi rayon məhkəməsinin müvafiq qərarı ilə həbs qəti imkan tədbiri seçilib. 2013-cü ildən Kürdəmir rayon icra hakimiyyətinin başçısı Ceyhun Cəfərovun tapşırığı əsasən, deməli, kommunal müəssisələr kombinatından hər ay 1500-2000 dəyərində pul vəsaiti idarə müdürlüyündən tapşırmışıq, gətirib, avadlıq işləri görmək üçün. Eyni zamanda səhiyyə müdürü 2018-dən yanında doktor səhiyyə müdürü olduğu devirdən onu tapşırıq vermişik. Avadlıq işləri görmək üçün, həndə görülən avadlıq işləri görmək üçün 2000-2500. Axır vaxtlarda cənab başçının tapşırığına əsasən 4 manat dəyərində pul gətirib verib cənab başçıya Ceyhun Cəfərov şəxsi kabinetində vermişəm. Təhsil şöbəsindən ildə bir dəfə 2017-ci ildən 2019-cu ilə qədər sentyabr-oktyabr aylarında bir dəfə tapşırıq verib, cənab başçı Ceyhun Cəfərov tapşırıq verib, həmin tapşırıq əsasən ildə bir dəfə 35-40 min dəyərində, manat dəyərində pul toplanılır. Ceyhun Cəfərov, Kürdəmir rayon icra hakimiyyətinin başçısı Ceyhun Cəfərov öz otağında vermişəm, oradan 2000-2500 manat dəyərində mənə pul qaytarılır. Xoyen Məhəmmədən Atakioğlu, 2019-cu ilin 17-ci oktyabr ayından Kürdəmir rayon kommunal müəssisələr kombinatında rəis vəzifəsində çalışmışam, işləmişəm. Hal-hazırda işləyirəm. 2019-cu ilin oktyabr ayından hər ay 2000 manat icra hakimiyyət başçısı birinci müavini Tacəddin Novruzova verilmişdir.
Tacettin Ali'ne 2000 manat pul vermişik, işimize kalmak için, vəzifemizde kalmak için. Mən Sadıq Övəmin Müşrüqoğlu, Kürdəmir rayonu yaşılaşdırma idarəsinin rəisi işləyirəm. İşlədiyim müddətdə icra başçısının tapşırığı ilə birinci müavinin vasitəsilə müəyyən məbləğdə, müəyyən aylarda müəyyən məbləğdə pul verilir. 500 manat, 1000 manat arası. Hazırda Kürdəmir rayon icra hakimiyyətinin tabeliyindəki qurumlarda və rayon ərazisində fəaliyyət göstərən digər qurumların fəaliyyətində yol verilmiş qanun pozuntularının araşdırılması istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir. İş üzrə təqsirləndirilən şəxslərin dairəsinin dəqiq müəyyənləşdirilərək cinayət məsuliyyətinə cəlb edilmələri və istintaqın nəticəsi barədə ictimaiyyətə əlavə məlumat verilməsi təmin olunacaq. Siyasi məhbus aclıq aksiyasına başlayıb. Belə ki, 6 ay koloniyada saxlanılan Emin Saqiyev avqustun 18-də aclıq aksiyasına başlayıb. Bu barədə isə onun yaxınları məlumat verib. Emin Saqiyev 2017-ci ilin noyabrında həbs edilib. 2018-ci ildə isə külli miqdarda narkotik maddənin qanunsuz dövriyyəsi ittihamı ilə 7 il müddətində həbs edilib. Saqiyevin aclıq aksiyasına Ali Məhkəmənin onun hökmündən kassasiya şikayətini təmin etmədikdən sonra başladığı bildirilib. Lakin yerli hüquq müdafiəçiləri əmindirlər ki, onun siyasi mühacir Türkəl Azərtürkün jurnalist fəaliyyətinə görə cəzalandırıblar. O sonuncu bir neçə ildir ki, Avropada yaşayır, həmçinin Azərbaycan hakimiyyətini kəskin tənqid edən Azərbaycan Saatı internet resursunun əməkdaş olub. Bu ilin fevralında isə bildirilib ki, Hollandiya polisi ona naməlum şəxslər tərəfindən izlənməsi barədə xəbərdar edib və ehtiyatlı olmağa çağırıb. Azərtürk isə əmindir ki, həmin şəxslər Azərbaycan hakimiyyəti agentləri olub və onunla haqqı hesab çəkmək üçün göndərilib. Buna qədər sonra dəfələrlə xəbərdarlıq ediblər ki, əgər tənqidlərə son qoymasa, Azərbaycandakı yaxınları və özü zərər çəkəcək. Hazırda Türkiyədə xəstəxanadayım. Dünən gəlmişəm. Müayinələr davam edir. Bugün və sabah anju və testlər ediləcək. Bu fikirləri prezidentin keçmiş köməkçisi Əli Həsənov səhhəti ilə bağlı danışarkən səsləndirib. Əli Həsənov onda bildirib ki, bundan sonra 72 saatlıq ürək döyüntü testi ilə yoxlama olacaq və tam qərar veriləcək. Stat. Kəskin artemiyanın və ürək çatışmazlığının səbəbi dəqiq müəyyən ediləndən sonra yeni bir açıq ürək əməliyyatının yaxud klapanlara hansısa müdaxilənin olub-olmamasına qərar veriləcək. Həm də boyun damarlarında ciddi problem aşkarlanıb. Statın sonu. Qeyd edək ki, dünən gecə Əli Həsənovun səhhəti qəflətən pisləşdiyinə görə Türkiyəyə yola salınıb və xəstəxanaya yerləşdirilib. Həmçinin ciddi ürək çatışmazlığından kəskin artemiya və damar keçirməzliyindən əziyyət çəkir. Xatırladaq ki, Əli Həsənov 2013-cü ildə infarkt keçirdikdən sonra təcili olaraq Almaniyaya aparılıb və bir ayın içərisində iki dəfə açıq ürək əməliyyatı edilib.